5 dekabr onların günüdür. Müxtəlif təşkilatlar, dövlət qurumları, beynəlxalq səviyyəli idman və musiqi tədbirlərində könüllü xidmət göstərənlərin. Son illər ölkəmizdə də böyük könüllü ailəsi formalaşıb. Təqdim edəcəyimiz reportajda buna necə nail olunduğunu öyrənəcəyik. Heç zaman məhdudiyyətliliklə barışmamışam. Yəni, məhdudiyyətlilik mənə hər hansı bir belə deyək, bariyer olmayıb, maniyə yaratmayıb. Bu bir həftə isə Azərin həyatında çox şey dəyişdi. Çünki yeni-yeni insanlar tanıdım, yeni-yeni insanlarla dostluq əlaqələri yaradım və ən xüsusən vətəndaşlara xidmət sahəsində özümü inkişaf elətdirmək fürsəti qazandım. Azərin 24 yaşı var. Serebral ifrik olması ona özünü könüllü kimi sınamaqda çətinlik yaratmayıb. Əngəlləri aşmaqda isə bu gəncimizə asan xidmət köməkli göstərib. Qurumun bir sayılı mərkəzinin könüllüsüdür. Azər xüsusi qayğıya ehtiyacı olan gənclərlə iş departamentinə müraciət edərək bu vəzifəyə təyin edilib. Asan xidmətin nəzdində yeni yaradılan şöbədə ilk kariyer addımlarını atan Sinan Ələsgərov isə deyir ki, 50-lər xüsusilə Azərbaycanda ölkə rəhbəri tərəfindən diqqət və qayğıla əhatə olunurlar. Elə bunun bir bariz nümunəsi mənim və belə deyək, Asan xidmətdə artıq könüllü olaraq fəaliyyətə başlamaqları bu artıq bir nümunədir. Asan xidmətdə könüllük fəaliyyəti 2013-cü ildən yaranıb. Həmin vaxt 15 nəfərdən ibarət ailənin indi 13 minən artıq üzvü var. Ali, orta, peşə məktəbi fərq etmir. Yəni, bütün gənclərə biz yol açırıq. Əsas bizim müsahibədən keçməkdir. Vətəndaşla işləməyi bacaran, ünsiyyət qurmağı bacaran gənclərin könüllü fəaliyyətinə cəlb olunmasıdır. Bunun üçün isə könüllü olmaq istəyən gənclər asanschool.az saytında qeydiyyatdan keçirlər. Sonra müsahibəyə dəvət olunurlar. Uğur qazananlar könüllük fəaliyyətinə başlayır. Belə gənclərin sırasında Xəyalə Şirinova da var. Könüllü fəaliyyəti doğrudan da həyatımda çox yaxşı cəhətlərə dəyişiklik elədi, nəyin kimi. Ünsiyyətdə daha çox özümü ifadə edə bilirəm, səlis danışa bilirəm, insanlara daha tez münasibət qurmağa çalışıram. Bu, mənim üçün həyatımda çox yaxşı, müsbət dərəcədə dəyişiklikdir. Təcrübə də göstərir ki, gənclərin həyatda uğurla kariyerə qurmaq, yeni dostluqlar qazanmaq, biliklərini artırmaq, azülə vaxtı səmərəli keçirmək üçün könüllülük əla fürsətdir. Könüllülük fəaliyyətimə İslam oyunlarından başladım 2016-17-ci ildən, may ayından və müxtəlif tədbirlərdə iştirak elədim Formula 1-1 tələbə könüllülük proqramında və eləcə də yeni açılacaq Formula 1-də və həmçində voleybolda iştirak elədim və bu mənə çox şey qazandırdı. Mən aeroport əməliyyatlarının komandasının üzvü idim və biz orada xaricilərlə çox ünsiyyətdə olduğumuza görə mənim dil biliklərimə o yaxşı təsir qazandırdı. Mən rus dili, ingilis dili və xarici dillərdə özümü inkişaf elətdirməyə şansı qazandım. Böyük bir təcrübədir. Gələcəyə atdığımız yəni böyük bir təməldir ki, bununla bütün işlərimizi yəni formalaşırıq, qururuq, təcrübə qazanırıq, dostlar qazanırıq ən əsası. Bu gənclər isə beynəlxalq səviyyəli nüfuzlu idman tədbirlərinin könüllüləridir. Ölkəmizin 1-ci Avropa, 4-cü İslam həmrəyliyi oyunlarına, Formula 1 yarışlarına ev sahibliyi etməsi ilə bu missiyaya başlayıblar. Son 4 ildəki tədbirlər və bu tədbirlərdə tanış olduğumuz gənclər və onların artıq adı var, könüllülərimiz. Onlarla dostluğumuz çox gözəl münasibətlər əsasında qurulub. Buna görə həmişə əhvalımız yaxşıdır. Bugün onların bayramıdır. Xüsusi olaraq hamısını qeyd eləyirik və təbrik eləyirik. 2017-ci ilin ən uğurlu gənclər sahəsində addımlarından biri təbii ki, cənab prezident tərəfindən növbəti 2017-2021-ci illərdə Azərbaycan Gəncliyi Dövlət Proqramının imzalanması oldu ki, təbii ki, bu dövlət proqramının hər bir bəndi gənclərin inkişafına, onların müxtəlif sahələrdə özünü realizəsi üçün nəzərdə tutulub və xüsusilə qeyd eləmək lazımdır ki, həmin bu dövlət proqramında könüllülər də könüllülərlə işin aparılması, gənclərin könüllülük fəaliyyətinə cəlb olunması onların könüllülük fəaliyyətində daha aktiv çalışmaları üçün olan bir bölmə də var. Bugün artıq ölkədə böyük könüllü ailəsi formalaşıb. Onlar hələ qarşıda neçə-neçə dünya səviyyəli yarışlara, tədbirlərə öz bilik və bacarıqları ilə töhfə verəcəklər. Günel Feyzullayeva, Vüsal Nəsirov, Ruslan Rüstəmov, Xəbərlər.